Onlar bu gün ağ qanadlı mələkləri xatırladırdılar. Çoxu bu gün uşaqlıq arzusuna qovuşdu. Bir vaxtlar xəyal qurub balaca əlləri ilə yaxınlarını müalicə edən uşaqlar bu gün həqiqi tibb işçiləri kimi ağ xalatda valideynlərinin qarşılarında idilər. Hər birinin də sevinç həyəcanı üzlərindən oxunurdu. Onların uşaqlıq xəyallarını gerçəkləşdirən isə Quba Tibb Kolleci idi. Quba Tibb Kolleci yeni tədris ilinin ilk gününü qeyd etdi. Tələbə və valideynlərlə, bir də bilik günü tədbirinə yığılan qonaqları ilə. Tədbiri giriş sözü ilə açan Mikayıl Mirzəliyev hər kəsi yeni tədris ilində salamladıqdan sonra tələbələri və onların valideynlərini təbrik edərək kolleci haqqında məlumat verdi. Bildirdi ki, rayonda belə bir tip təhsili verən təhsil müəssisəsinin olması regionun bu sahədə uğurudur. Kollecdəki yeniliklərdən bəhs edən kollecin rəhbəri bildirdi ki, yeni tədris ilindən kollecdə yeni fakültə fəaliyyətə başlayır. Bugün bizim kollecimizdə ən əramətlər günlərdən biridir. Yeni ixtisasımız açılıb, mamalı ixtisası. Qəbul planımız tam yerinə yetirilib. 40 nəfər tibb vasitəsi üzrə, 25 nəfər də mamalı üzrə qəbul planımız olub, bütün yerlər dolub. Ona görə də bugün biz tələbələri bu münasibətlə təbrik edirik. Hər cür şəraitimiz var. Quba Tibb Kolleci maddi texniki bazası olan Mərkəzi Rayon Xəstəxanasıdır. Bu da Cənab Prezidentimizin rayonumuza göstərdiyi qayğının daha bir nümunəsi olaraq bu yaxınlarda istifadəyə veriləcək. Bizim tələbələrimiz üçün hər cür şərait yaradılıb, gözəl xəstəxanamız tikilib, Tibb Kollecinin korpusu binası çox qəşəng əsaslı sürətdə təmir olunub, hər cür şəraitimiz var. Bizim ancaq tələbələrdən nizam-intizam oxumaq tələb olunur. 23 tələbə, keçən il bu il isə 39 tələbəmiz təhsilini başa vurmuşdur. Bu tələbələrimizin demək olar ki, əksər hissəsi bizim rayonumuzda çalışırlar. Ona görə də ki, bu kollecin yaradılmasının əsas məqsədi rayonlarda, xüsusən şimal bölgəsində orta tibb işçilərin kadr çatışmazlığını aradan qaldırma məqsədilə yaradılıb. İndi biz də çalışırıq ki, öz rayonumuzda olan bu boşluqları yerin dolduraq. Buna görə də xəstəxanamızda orta tibb işçilərinə çox böyük ehtiyac var. Qurtaran məzunlarımız hamısı işlə demək olar ki, təmin olunmuşdur. Tədbirdə çıxış edən Quba rayon icra hakimiyyəti aparatının nümayəndəsi Anar Məmmədov da tələbələri rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin və icra hakimiyyəti aparatının kollektivi adından təbrik etdi. Onlara təhsillərində və gələcəkdə tibb işi sahəsindəki işlərində uğurlar arzuladı. Tibb kollecində təşkil olunan bilik günü tədbirində çıxış edən Quba rayon mərkəzi xəstəxanasının baş həkimi Əliyar Səfərov kollecin işini yüksək qiymətləndirərək bildirdi ki, rayonda kadr çatışmazlığının aradan qaldırılmasında kollecin böyük rolu var. O həmçinin vurğuladı ki, kollec tələbələrinin təcrübə keçmələri üçün rayon xəstəxanasında hər cür şərait yaradılıb. Hörmətli tələbələr, bilik günü münasibətilə təbrik edirəm. Həm yadda qalan gündür siz üçün, həm də mənalı dövr keçirəcəksiniz. Məlumat üçün çatdırım ki, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin dəstəyi ilə, Şəhiyyən adının təşkilatçılığı ilə Quba'da tibb kolleci yaradı. Uzun illər öncə Quba'da tibb kolleci olub. Sonradan hansısa səbəblərdənsə fəaliyyəti dayandırıb. Ona görə də bir müddət Quba səhiyyəsində ciddi kadr çatışmazlığı yaradı. Bu məqsədlə yaradılmış liseydə ilk 2 illik məzunlar artıq tibbi fəaliyyətlə məşğul olurlar, işə qəbul olublar, yetərincə vakansiyalar var. Sizə nəzərdə çatdırım ki, belə azad demokratik respublikada İnsanın taliyi özəlindən asılıdır, özündən asılıdır. Bunun üçün nə tələb olunur? Savad, bilik, başqa heç bir şey. Sonrakı çıxışlarda da valideynlər və tələbələr öz sevinclərini paylaşıblar. Mənim övladım illərləndir, yəni uşaqlıq arzuları idi ki, bəs həkim olsun, həkim xalatında özü-özünə oynayanda həmişə atasının ağ köynəklərini giyinib, kuklalarına güya ki, iynə vururdu, spitka çöpü ilə iynə vururdu. Nəhayət həmin gün yetişib. Yəni mən bu günləri fəxr eləyirəm ki, mənim övladım bu məktəbə qəbul olunub. Uşaqlıq arzumda. Yəni uşaqlıqdan əslində 4-cü qrupa hazırlaşırdım. Sadəcə fikrimdən döndərdilər ki, olmaz, çətindir. Amma yenə də ürəyimdə qalmasın deyə, yəni onu pivot eləyib bura, yəni düşmüşəm. Çox istəyirəm ki, burada oxuyum. Atestat imtahanımı verdim. Uğurlu oldu. 90 baldan 69-70 bal yığdım. Yəni mənim üçün yaxşı oldu. Çox sevindim ki, bura düşmüşəm. Uşaqlıq arzularım gerçəkləşdi.
Mənim uşaqlığımdan arzum olub ki, bu tibb sahəsinə daxil olmaq və çox sevinirəm ki, bu il həm ödənişsiz ixtisasa düşdüm, həm tibb bacısı kimi işləməyə. Və heyecanım indi həddi ududu, heç yoxdur da. Heç bilmirəm necə deyim ki, o qədər sevincliyəm ki, nə bilim, valla tibb bacısı olmaq və insanların həyatını ilk yardımı göstərmək, bu bizə çox qurur verici bir haldır da. Onu da qeyd edək ki, ötən il kolleci bitirən tələbələrin çox hissəsi artıq Quba rayon mərkəzi xəstəxanasında işlə təmin olunub.